Bu, Amerikanın maraqlarına və xüsusi xidmət orqanlarının fəaliyyətinə ciddi zərbə yaradıb, deyə Sessions söyləyib. O bildirib ki, hakimiyyət nümayəndələrini bu cür sızdırılma hallarının araşdırılmasına çağırıb və xüsusilə Senatın bu məsələyə məsuliyyətli yanaşmalı olduğunu düşünür. Artıq 4 nəfərin məxfi məlumatların sızdırılmasında şübhəli olduğunu deyən Baş Dadistan, istintaq sirri olduğu üçün təfərrüatlara toxunmayıb. Amerikanın Milli Kəşfiyyat Direktoru Daniel Coats da öz növbəsində bildirib ki, məxfi məlumatların mətbuata sızdırılması ölkənin əmniyyətini zərbə altında qoyur və buna yol verən şəxsləri tapacağına dair vəd verib. Qeyd etmək istəyirəm ki, bu cür məlumatlar təkcə kəşfiyyat birliklərindən sızdırılmır. Hakimiyyətə və senata yaxın mənbələrin də bu işdə əli var, deyə Coats bildirib.